Nadim bəy, siz bir müddət öncə verdiyiniz proqnozlar artıq demək olar ki, hər bir özünü böyük faizlə özünü doğruldu. İstər Damla xanımla bağlı, istər Ermənistanla bağlı. Bugün yenə kanal üçün tamaşaçılara istəyərdik ki, sizin müsahibəni təqdim edək. Yaxın vaxtlarda siz Ermənistanda hansı dəyişikliklər olacağını gözləyirsiniz, hiss edirsiniz? Ermənistanla əlaqədar o qədər də çox danışmaq istəmirəm, çünki çox xoşuma gələn bir ölkə deyil. Amma qısa konkret dəyişiklik olacağını demişəm, təbii ki, davam eləyəcək. Amma Ermənistan bu dəyişiklikdən elə də güclü bir şeylər qazanmayacaq, onu da deyim sizə. Çünki haradasa ola bilər biraz öz cəmatı üçün bu hökumət xeyirli olsa da, amma o qədər də böyük bir bizneslər, böyük bir xeyirliklər demirəm qazanar. Mən elə düşünürəm ki, yəni başqa bir Rusiya ölkə onu qoymayacaq sakit olmağa. Amma iş orasında ki, Rusiya özü də dağılacaq. Yəni çox adamlar deyir, Rusiya silah güclüdür, filandır, belədir. Yəni mən politoloq deyiləm ki, mən politiki cəhətindən danışıram. Mən hiss elədiyim ki, Rusiya özü də biraz da bundan da pis günlərə qalacaq. Çünki hal-hazırda maddi cəhətindən yaxşı deyil onların vəziyyəti. Yəni demək istədim odur ki, Rusiya çalışacaq Ermənistana nəsə öz oyun oynatmağa. Amma mən oranın prezidentinə bir-iki dənə müsahibələrdə baxmışam, o rusların periodu elədiklərinə və demək istədim odur ki, bu tam Avropa yönlü olub getməyəcək Paşinyan. Yəni Rus onu qoymayacaq sakit otursun, onun başını çox oyunlar açacaq. Amma haradasa Rusiya da qulaq asır, iki tərəfli mövqeyə tutmağa çalışacaq Paşinyan. Çünki o özü də haradasa bir yönlü də Rusiyaya özünə də aid olan maraqlarda olan adam hiss edirəm. O bir yönlü, nə qədər o biz bu dəqiqə onu Avropalı kimi görsə də, mənə elə gəlir ki, onun Rus yönlü adamlara da böyük bir meyli olan adamdır, nə qədər Avropalı kimi aparsa da. Yəni orada parlament dəyişikliyi baş verəcək və hətta prezidentin də qədər oranlar dəyişəcək, bu prezident qalmayacaq. Amma Paşinyanın öz dövrü də çox uzun getməyəcək, yəni ki, orada qarşı durmalar olacaq. Vəbşi, bu qarşı durmalar Ermənistan, Azərbaycan belə deyim, müharibəsinə təkan gətirib çıxardacaq. Hələ bir şey isədir. Qarşıdakı zamanda Türkiyədə də prezident seçkiləri gözlənir. Sizcə bu seçkidə kim qalib gələcək və onun Azərbaycanda təsiri nə qədər olacaq? Ha, Türkiyə prezident seçkilərdə yenə də Erdoğanın adamları, Erdoğan qazanacaq da, ya özü, ya da öz adamları qazanacaq. Onun dövlətdən getməsi gözlənilmir, hələ bir şey görmürəm. Çünki hal-hazırda hiss elədiyim şey odur da, yəni yenə də onun sifəti simasını görürəm orada. Amma 1-2 il, 3 il ərzində Türkiyə Erdoğana üz döndürəcək cəmantı. Hal-hazırda Erdoğana haradasa inanan qısım da çoxdur, ona görə ona yenə də qazanacaq. Yəni, bu 2-ci yıldan sonra gələn prezident seçkilərə qədər Erdoğan hökuməti silkələnəcək. Yəni, Erdoğan ola bilər ki, bundan sonra gələn prezident seçkiləri nə qədər heç gəlib çıxmasın. Bəlkə özündə ya problem olsun sayətində, ya da ki, onun komanda udursun. Çünki Türkiyə, Rusiya bir yerdə olan kimi bir oyun oynayır, mən elə bir şey hiss edirəm. Güya ruslarla bir yerdə birlikləri var. Amma mənə elə gəlir ki, bu təbii ki, Amerika yönlüdür yenə də, mən elə hiss edirəm. Bu bir oyundur öz aləmində Amerikaya protiv olduğu kimi göstərən. Və oradan, Avropadan da və Rusiyadan da onu istəməyən qüvvələr onun oyununu başa düşəcək və Erdoğan hökumət çox davam eləməyəcək, seçilsə də belə. Yəni 2-3 il uzaq başa 4 il gedəcək. Qarşıdakı illərdə ildə dünya çempionatı gəlir futbol üzrə. Bu çempionatdan nə gözləyirsiniz? Ümumiyyətlə çempion kim olacaq? 2-ci, 3-cü yerin sahibləri kim olacaq? Hansı futbolçu parlayacaq? Ciddi bir şeydir deyirsiniz. Hal-hazırda parlayan futbolların içində Məhəmməd Salah var, təzə bir simadır. O, təbii ki, orada da özünü göstərməyə çalışacaq, amma elə də güclü göstərməyəsə də göstərməyə çalışacaq, nisbətən yəni. Elə bir futbolçular olacaq ki, hətta bu dəvə onun o qədər də güclü parlığı yoxdur, amma orada özünü göstərəcəklər. Məsəl üçün, bu Barcelona alıb, təzə oyunçu, Liverpoolun adı nə idi onun? O gün baxdım oyunda.
İndi millət onu biləcək də kimdən bəhs edirəm. Liverpooldan oyunçu aldı Barcelona. O oyunçu biraz özünü yəni göstərəcək bu dünya çempionatında çıxacaq qabağa. Sonra mən elə hissedirəm ki, orada Argentina finala qədər ən azından 4-də 1-ə qədər gələcək. Braziliya almanlarla düşsə öz qisasını alacaq. Yəni Braziliya hətta ola bilər oyun 3-3 sonra 4-3 Braziliya olsun. Yəni elə bir mərhələ gəlib çıxacağını görürəm. Adı olmayan 1-2 dənə komanda məsəl üçün, hətta o Misir kimi, Nigeri kimi komandaların güclü oyun olacağını görürəm mən. İtaliya sönük bir vəziyyətdə olsa, İtaliyada 4-də 1-də, yəni ən azından 4-də 1 deyə bilərəm, göy rəngini hiss edirəm İtaliyanın, Braziliyanın rəngini hiss edirəm. Almaniyanın Braziliya gəldikcə, Almaniya çıxacaq, aradan Braziliya qalacaq. Yəni, çempion Messi görmürəm, Ronaldo görmürəm çempionluğunda, onların simaları görmürəm. Braziliya biraz ürəyimə çox gəlir, Braziliya. Bir də İtaliya çox gəlir. Ola bilər, nə qədər İtalyanlar zəif də olsa, İtalyanlar bu il özünü göstərəcək yəni. Bəs sonuncu sualınız, canlı efirdə bəzən 1-2 ekstrasını sizin haqqınızda danışır, amma siz heç zaman onlara cavab vermirsiniz. Sizin bu barədə bir fikirlərinizi deyəsiniz. Yəni, əks təqdirdəmə deyirsiniz? Bəli. Hə, o gün bir dənə səməni baş danışırdı, kukla o şey var, nə idi onun adı? Belə-belə bir qız kimi danışır, yüzdə belə-belə gəzir. Biraz. Hətta mənə dedi ki, sən də əməliyyatları keçirtmirsən. Mən onu söz atmamışam, mənə atmışdı söz ki, çünki mən düzünü deyirəm, millət görür mən nə deyirəmsə, amma o nə bilim valla, o klonluqla qabağa gedən adam da ona nə cavab verim ki mən, o kişi kimi deyil axı məndən söhbət edeyim, qadın kimi bir şeydir məndən söhbət edeyim. Düşünürsünüz ki, sizin prognozlar düz çıxdığına görə digər rəqibləri sizə qısqancılıq edir? Valla bizim işimizə rəqib kimi baxmamalıdır, bizim işimizə dindarlar var bəzi elmi adamlar var, inanmırlar, amma inanmır özləri bilər də, indi Ələ insanlar olub ki, bizə inanmayıb, vaxt gəlib inanıbdır. İndi kim, hansı politologlar ki, məni görmüşəm bu efirlərdə gedib, deyib ki, Ermənistanda belə dəyişiklik gözlənilmir də, bu arada qarışacaq, sonra da sakitləşəcək demişdi. Amma mən demişdim ki, dəyişəcək. Həmən politologlar, o qədər oxumuş, savadlı adamların dediyi sözlər yox, mənim dediyim baş veribsə, yəni hissiyyət var da. Bəs məmurlardan, vəzifəli şəxslərdə sizin qabınıza gələn olur? Valla o barədə biz adları çəkib demək istəyirəm. Təbii haldır, niyə görə gəl? Mən bir neçə dənə məmur olub ki, bu yaxınlarda işdən qovurdular. Məsələn, hansı nazirin var? Hətta onlara ərizə yaz demişdilər ki, get sabah ərizə yaz, gətir bura. Sonra elə oldu ki, həqiqal işlə deyiblər, mənim işimdən sonra. Konkret desək, deputat və ya hansı nazirin müavini sizin qəbulunuza gəlir? Nazir özü də gəlib, nazir müavini yox, elə nazirin özü də olub. Olub deyəndə mən getmişəm də, onlar mənə gəlib, yanımda. Bəs kömək etmişsiniz? İşləyir də mən nazirində, onu da çıxartmalı söz-söhbət var idi, indi hal-hazırda işləyir o. Çox sağ olun.